Salam əziz dost, necəsən? Yaxşıyam, sən necəsən? Yaxşı olasan, necə düşünürsən, keçən mövsümümüz yadda qalan oldu? Mənim üçün çox gözəl mövsüm oldu. Yeni mövsümə necə, start verməyin zamanı gəlir çatır mı? Biz hətta çox gecikmişik. Biz gecikməmişik, biz elə zamanında, məkanında olacaq. Çünki yeni mövsümdə, eyni məkanda, Lizer TV-də biz yenə sizin qarşınızdayıq. Zaman yetişib, ekrana yaxın əyləşin. Heroes, to let my people go. Let my people go.